Hər birinizə salam olsun, dəyərli izləyicilər. Bu günlərdə Gəncə Maşın Bazarındayıq. Dostlar, kanalımıza abunə olun, dəstək olun. 4 gün ərzində bizə 1000 abunə lazımdır ki, biz 15000 abunə olaq. Və ilk maşınımız da gördüyünüz kimi gözəl VAZ-21011-dir. Salam qardaş. Salam aleykum qardaş. Zəhmət olmasa maşınınız haqqında məlumat verərsiniz? Maşınım haqqında qardaş sən qadanam. Motor dəyişib, motor 03. Bütün detallar dəyişib. Bir dənə kışa özününkidir. Kuruq detal dəyişib qardaş. Salon 07 sinyaları paxlava ilə yığılıb. Patolog Alicantar göründüyü kimi də. Yəni çürük sarıq heç bir çürük sarığı yoxdur. Üstümə 10000-ə gəlib. Pul lazım olduğuna görə təcili 7000-ə satıram. İli nədir? İli 79'du qardaş. 79'du. Karopka? Karopka 5'di. 5'di. Probek nə qədərdir? Probek, valla yalancı olaraq. Bir dənə də əlaqə nömrəsi istəyərsən? 055 694 58 58. Son qiyməti nədir maşın? Son qiyməti qardaş 7000. Maşınlarda baxa bilərlər? Maşına Gəncə şəhərində gördüyün kimi də qavaq faralarda, arxa stoplarda hamısı diodla yığılıbdır qardaş. Hamısı da qaz gəlibdir. Allah xeyir versin. Sağ ol qadınam, Allah razı olsun. Çox sağ ol, minnətdaram. Növbəti maşınımız Mercedes C-Class. İndi isə maşın haqqında məlumat alaqın. Salam qardaş. Salam Münəş qardaş. Zəhmət olmasa maşınınız haqqında məlumat verərsiniz? Maşın öz maşınımız olub. Pol nüfuludur. Heç bir problem yoxdur. 2-2 CDI dizeldi. Qiymətində 12000-ə deyirik. İli nədir? İli 2000. Motorunda hər hansı bir problem yoxdur? Heç bir problem yoxdur. Otur sür maşın. Öz maşınımız olub, çiçək kimi də maşın. Bir dənə də əlaqə nömrəsi istəyirsiniz? Əlaqə nömrəsi 55 829 0418. Allah xeyir versin. Sağ ol qardaş. Növbəti maşınımız VAZ-21-06. İndi isə maşın haqqında məlumat alaqın. Salam. Salam Müşi. İliş 83-dür. Motor 011 Karovka 4. Problemi yoxdur. Masta zatı səsi yoxdur. Nə problemi olsa xərci çıxılacaq. 4300 lirə aşağı verirəm. Maşın harada baxa bilərlər? Gəncədə. Bir dənə də əlaqə nömrəsi? 055-756-8356. Allah xeyir versin. Çox sağ ol. Thank you.
Növbəti maşınımız Opel Astra'dır. İndi sən maşın haqqında məlumat alaqın. Salam qardaş. Salam olsun. 2007-ci ildir. 1.4 motor, benzin. Qiyməti də 11.500, razılaşma olar. Nə qədər endirim var deyə alacaq olsa? Nə bilim, 200-300 endirim ola bilər. Maşın harada baxa bilərlər? Şəmkirdə. Şəmkirdə. Bir dənə əlaqə nömrəsi istəyirsiniz? 051-557-04. Probekti nə qədərdir? 226 min. Allah xeyir versin. Sağ ol, çox sağ ol, xeyir olsun. Növbəti maşınımız Vaz 21-07. İndi isə maşın haqqında məlumat alaqlı. Salam qardaş. Əleykümə salam. İli 98-dir. Zavadskoy maşındır, təmiz maşındır. Bir adanda olan maşındır, əldən də keçən maşındır. Qiyməti 5800 manadır. Real alıcı olsa nə qədər indirim var? Biz 200-300 manat indirim eləyərik. Maşını harada baxa bilərlər? Maşına Gəncə şəhərində. Motor karopka haqqında da məlumat verir. Motoru 03-07. Karopkası 5, mostu 03'dür. İdeal vəziyyətdədir. Səs, küy, heç bir şey yoxdur. Probekt? Probekti 37 min. Bir dənə də əlaqə nömrəsi istəyirsiniz? 051-353-33-95. Allah xeyir versin. Çox sağ ol, qardaş. Minnətdarım. Növbəti maşınımız Mercedes. Maşın haqqında məlumat verim. İli 1998-ci. Qiymət də 12.500. Maşının motoru da 2.4 motordur. Bir dənə də əlaqə nömrəsi deyirəm. 055-816-0151. Maşına da Gəncə şəhəri və Samux rayonunda baxa bilərsiniz. Allah xeyir versin.